verilişin sponsorları, Sosnay İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikası. Firdosi Məmmədli həftənin ilk günündə xoş gördük. Xarı Bülbül instrumental ansamblı buradadır və təbii ki, tamaşaçıların hər biri ekrana balaca yaxın əyləşsinlər. Çünki Xarı Bülbülün gözəl müşayiəti ilə başladıqsa, demək ki, bugün yenə gözəl olacaq, yenə təntənə olacaq, yenə çalçağır olacaq dəvət etdiyim qonaqlarımızın sayəsində. Firdosi, bu mahnı hansı məqsədlə ifa elədin? Bu mahnı mənim astarda bir dostum var. Onun yani ismində də az günə. Ancaq onlar bizi daimi izlədiyinə görə onlar məndən İran mahnısı istəmişdi. Bəli. Cənubi Azərbaycandan da bizi izləyirlər ha. Müəllimə. Onlar ziyalı bir nəsildəndir, hamısı alimdir qardaşlardır. Hamısını təbrik edirəm. Az gün münasibətinin qardaşına az gün olacaq Ağrəhim müəllimin və onlara salam deyirəm. Biz də salam deyirik. Bəli. Tərtənkən Gəri kəndində mənim əvim nəvəsinin az gün olacaqdı sabahları. Hə, sabah. Hə, sabah. Onu da təbrik edirəm. Mən də öz adımdan təbrik edirəm. Bəli, dəyərli tamaşaçılar, başlayırıq. Çox dəyərli qonaqlarımızla bərabər, elə mənə əl eləyən qonağımız öz mahnısı ilə gələcək, hazır olsun. Mən istəyirəm ki, öncə bəyləri dəvət edək. Bəy qonağı, bugün 3 bəy qonağımız var, bir xanım qonağımız var ki, zatən anonslardan hər birinizə bəllidir. Ələ, anonsu yollamamışdım sənə mən, deyəsən yollamamışdım ha. Çünki adətən həmişə yollayanda sən paylaşım eləyirsən. Bəli, elə heç yubanmadan qonaqlarımızdan
Mən Ali Formeri dəvət eləmək istəyirəm. Ali gəlsin, xoş gəlib, səfa gətirib. Buyur, buyur Ali, xoş gəlmişsən. Gətirmişsən. Dostlar. Necə? Yox, öz mahnısı ilə gəlmir. Elə bil, öz mahnısı ilə gəlirsiniz. Çünki biraz bundan öncə, veriş başlamadan öncə dedim ki, Əlinin bugün isti-isti yeni bir mahnısı da var. Əli, xoş gəlmişsən, səva gətirmişsən. Salam verirəm sizə, gözəl ansambulumuzu və bilirəm ki, çoxlar, çoxlu saylar bu verilişə baxırlar. Hamını ürəkdən salam verirəm. Təşəkkürlər gəldiyin üçün. Buyur əzim, ürəyin istədiyin yerdə əyləş. Bilirəm, çox yeniliklər var ki, o yeniliklərdən də danışacağıq. Hə, bizim sponsorlarımızdan biri Digital Home-dur ki, az sonra mən sponsorlar haqqında məlumat verəndə geniş şəkildə bu haqda danışmaq istəyirəm, danışacağım zaten həmişə olduğu kimi. Və həmin tədbirlərdə, mən çox DJ-lər görmüşəm də, amma həmin tədbirlərdə bir DJ gördüm ki, həqiqətən baxırsan, deyirsən ki, əcnəbi ölkədən gəlib. Danışır, görürsən ki, bizimkidir. Hətta bir az da dərinə gedib, laf yaxından tanış olsan, görürsən dağlar oğludur, Gədəbəylidir. Çox bizimkidir. Bəli, çox bizimkidir. Çox bizimkidir və çox istiqanlı. Eyni zamanda gərək DJ coşdurmağı bacarsın. Bəli. Və mən həmin tədbirdə mənim orada çıxışımın deyərdim ki, bir 60-70% həmin DJ-dən gələn ap-hava oldu və mən də dedim ki, niyə də sən bizim verilişdə olmayasan, sağ olsun bizim rəhbəriyə müraciət elədim. Rəhbəri də dedi ki, əgər Digital Home-un adı varsa, əgər sən bəyənmisənsə, onda niyə də Niko gəlməsin? Niko gələcək, bəli! Niko, xoş gəlmişsən. Süngərli mikrofonu götür, o biri. Buyur. Xoş gördük sizləri. Necəsiz, keyfiniz, əhvalınız? Hər şey əla. Mən bunu deməsəm olmaz. İndi prodüserim Ervin söylədi, amma indi mən də deyəcəm ki, buyur. Murad Arifə də çox bənziyirsən. Onu mən ucaq bugün ikinci adamsız deyəm, həqiqətən də. Murad Arifə deyirlər, çox oxşayır, amma bilmirəm necə. Yaxşı, yaxşı. Alacağınızı sağ eləsin. Çox şad oldum həqiqətən də burada olduğuma. Hər birinizə, necə deyim, xoş istirahatlar arzu edirəm, çox gözəl veriliş dəqiqətində. Və mən əslində, belə deyək, adi günlərdə, yəni efir olmayan günlərdə, mən bu cür geyinirəm, ha? Əlbəttə. Həqiqətən, doğrudan deyirəm, kepka falan tərsinə, aha, baxanlar da yəni, tanımırlar, deyirlər ki, sən Mikailsan. Həyatı bunlar yaşayır da, qəşək. Əladır. Az sonra fərasətini göstərəcəksən. Bəli, buradan Gədəbəylilərə də salım, nə oldu mənə? Bəli, Niko Quliyev. Niko Quliyev, bəli. Ya, adın necədir belə? Əsr adım Nicat. Hə, Nicatdır. Bəli. Və Niko kimi, bəli. Çünki reperlər falan, bax, orada çefindən də görünür. Bəli, Los Angeles. Az rap tamam fərqli bir sistemdir və bizim sistem isə DJing tamam fərqli bir sistemdir. Onlar, yəni, deyirlər, biz isə onları ifa edirik, belə deyim sizə. Super, super. Sən bir qonağımız da var ki, mən istəyirəm, o... öz mahnısı ilə gəlsin və mən onun bütün mahnılarını çox sevirəm. Çünki, belə deyək də, adamda xüsusi bir kübarlıq var. Gəlişində də, səhnədə davranışında da, ifa tərzində də və bizim bir çox dövlət tədbirlərinin iştirakçısıdır. Mən onun paylaşımlarında da görürəm. Ən əsası da, mən xanımda nəyi xoşlayıram? Xanım, belə deyək, bəydən nə ilə fərqlənir? Öz incəliyi ilə, öz, belə deyək də, davranışı ilə, kübarlığı ilə, xanım xatırlığı ilə və bugün səhnəmizdə o qədər xanım xatın, belə deyək də, sənətçilər var ki, mən onların birincisindən sayıram, amma gözləsin, çünki mən digər bəy qonağımızı dəvət eləyəcəm, daha sonra o öz mahnısı ilə gələcək. Zatən paylaşımını gördüm. Paylaşımını gördüm, dünən də bərabər idi, bir toydaydıq. Emir, gəl, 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 xoş gəlmişsən. Emir, xoş gəldin. Bilirəm ki, dünəndən sözün yaxşı mənasında yorğunluq var. Dünən saat 1 idi. Biz toydan, toyu bitirdi saat 1. Hələ iki naşdırmaq istəmirdilər, maşallah o qədər gözəl toyu keçmişdi ki.
sayəndə və mənim M-Music Band qrupunun heyətinin sayəsində və gələn qonaqlarımızın, müğənni qonaqlarımızın. Amma onu da söyləyim ki, o sondakı Emin Sabitoğlu bəstəsindən ki, sən ağla gözünü bizə öyrəşmişik vağzalı ilə bəyənin gəlsin. Amma nə qədər orada məntiq var, nə qədər gözəllik var və sən onu ifa eləməyin xüsusi bir ab-hava yaratdı. Adət üzrə Mikayıl bəy, mən o qədər tələsiyə düşdüm, salamlaya bilmədim sizin izləyicilərinizi salamlayıram. Musiqi dostlarımızı, qonaq dostlarımızı salamlayıram. Hər birinizə musiqi dünyasında ruhunuzu oxşayacaq musiqilər arzu edirəm, əziz izləyicilərimiz. Mən bir söz deyim, adəti üzrə mən məsəl üçün idarə elədim toylarda, əgər bəyəli müdaxilə eləməzsə xarici musiqilərə, mən vağzalından qarşılayıram. Amma yola salanda o Dədə Qorqudun mahnısından incə deyil. O sevgi mahnısıdır da, o sevgi mahnısıdır. Süper, süper. Həm də orada bir... Orada çox deyilə kövrəli yoxdur. Adətən, yox, kövrəli yoxdur. Vağzalda ağlayırlar, yola salırlar, biraz kövrəlilər, biraz nostaljistlərə qapılırlar. Amma burada biraz belə təntənə var, burada biraz sevinç hissi var, həm də sevgi mövzusu var. Supersən, bəli. Və həmin xanım qonağımız, mən biraz bundan öncə məlumat verdim, öz mahnısı ilə gələcək. Həqiqətən o avaz ruha sığal çəkir. Gülzar gələcək, Gülzar Fərəcova. Buyur.
yours, I could teach you, but I have to charge. My milkshake brings all the boys to the yard, and they're like, it's better than yours, damn right. It's better than yours, I could teach you, but I have to charge. Niko, bravo, bravo, DJ Niko. Niko, nə maraqlıdır mənə, dayan elə burada. Bu laf maraqlıydı, əyləncəliydi. Hələ bundan yekunlaşmırıq. Yox, mikrofonu götürək. Yox, təbii ki, bundan yekunlaşmırıq. Amma bu da xüsusi bir əyləncə verdi də mənə. Sonra uşaqları qınıyırıq. Yəni, özüm üçün oyuncaq oldu. İstəyirəm elə bütün gün burada dıq, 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 dıq. O mahnıların hamısını da zümzümə eləyirdin, əzbər bilirsən. Bəli. Güzar hələ gəlməmişdi, mən dedim, deməli, Emil hələ gəlməmişdi. Mən Nikonu, bizim sponsor var, onun o açılış, mağazaların açılışında gördüm. Yəni, elə bildim ki, bizim, yox, tanış oldu, belə cəhd elədim ki, yaxınlaşım, nəsə deyizim, ya, çadım, mal, məli, nəsə da deyəcək mənə. Gördüm ki, qadan alım, gəl bura, dedim, ha, qadan alım nədə ki? Bu, DJ belə, dedə, dağlar oğluyam mən, sən Qubatlıdan sonra mən də Gədəbəyliyəm. Dedim, ha, əla. Əslən Gədəbəylisən. Göranboyda yaşayırıq, keçmişdən. Ha, Göranboy. Buradan Göranboya da salamlar. Çox salamlar. Və orada çox bəyəndi. Və sən belə ingilis dilində əzbər bilirsən.
bütün mahnıları demək olar. Mahnıları da əzbər bilirsən. Bəli. Bir iki mahnı var ki, o mərasını səndən soruşacağam. Çünki çox oynayıram, bəlkə orada mənə nəsə deyirlər. Buyur Əyləş, supersən, valla, super. Çaylarımız da gəldi. Bayaqdan Ali Pormer deyir ki, nə istədin sən? Bastırma. Bastırma istəyib sən. Başdır. Yəni bastırmanı biraz hazırlamaq vaxt alır, amma çətin bir şey dedim. Amma növbəti dəfə ləvəncini istəyəcəm. Bax ciddi deyirəm. Yox, ciddi. Mən də indi ciddi deyirəm. İstədiyinizi. Aha, yəni zəhmət olmasa, qəhvə mənimdir. İstəyirsən sənin olsun. Bəkər qardaş, deyib Ülviyə Namazova nətər burada xaş zakas eləyir. Mən bir də ləvəncini istəyə bilərəm. Hə, yox, Ülviyə sifariş verdi. Hə, nə oldu? Və eyni zamanda mən qəhvəni daha çox xoşlayıram. Sağ ol. Çayımdan için, çörəyimdən yine her şey var. İstəsən toğunu da kəssin evi. Yemeği içməyə gələcək ya bura. Gəlsin, gəlsin. Mən evimdə necə qəbul edirəmsə burada da elədim. Çox öyrətmə. Valla, yox, öyrənməli. Tək elə bu cür, belə deyək də, qarşılamaya öyrəşsin bizim, sağ ol, var ol. Mənim dəvət etdiyim qonaqlar. Qabiliyyətindən irəli gələn bir şeydir. Var olasın. Var ol, əzizim. Təşəkkürlər. Qarşılıqlıdır. Mən sizin hər birinizin xətrini çox istəyirəm. Baxmayaraq ki, Niko ilə yeni tanış olmuşuq. Heç bir aya yaxın bir müddətdə. Amma o qədər səmimi münasibətimiz var. Ali Pormeyer, mən belə efirlərdən izləyirdim. Sonra öz verişmə dəvət eləyəndən sonra daha yaxından tanış olduq. Emil əzizim, bilirəm ki, belə deyək də, hansı münasibət varsa onun qarşılığı da var. Eyni zamanda bəlkə bir 10-17 ildən. 17-18 ilə dayan. Xalq Ucu layihəsi. Mən onda baş redaktor idim. 2007-ci ildən. Bəli, bəli. Mən yazırdım, yazırdım, pozurdum. Yazırdım, pozurdum. Eyni zamanda Gülzar Fərəcova, Gülzar Fərəcova. Mən demək olar ki, aparıcılıq etdiyim bütün verilişlərdə olub, hansı ki, digər televiziyalarda. Və mən Gülzarın hər çıxışından sonra ona qarşı olan münasibəti, tamaşaçı rəyini görmüşəm. Hər birində müsbət bir rəy var. Çünki yenə söyləyirəm ki, harda olursan ol, xanım, xatın. O başqa bir məsələdir. Bu tamaşaçının gözü də tərəzidir. Mükəl, çox gözəl ifaçı da. Quran əlbəttə, əlbəttə. Yəni, həm muğamları səliqəli, səliz. Mən ifaçının həmişə səliqəsinə, mədəniyyətinə fikir vermişəm. Eynə. Yəni, özü necə mədəni xanımdırsa, ifası da eyni cürdür. Yəni, toylarda da düşmüşük. Mən o qədər təəccübləndirib ki, adət üzrə bu xanəndələr çox mahnıları bilmirlər də, belə deyək. Yəni, daha çox muğama. Elə insan da təəssüf edirlər. Yox, Gülzar xanım, mən çox toylarda olmuşam. Gülzar xanım, elə bir şeylər oxuyur ki, bilirsin, duet oxuyanda da biz. Belə çəkilirəm ki, görüm, doğrudan mı Gülzar xanım? Universal da, universal. Bəli, o istisli dediyim mahnı, təşəkkürlər. İstisli dediyim mahnı ki, var idi. Çox sağ ol, əzizim. Aha, və istəyirəm ki, o mahnılardan birini bugün ifa eləyəsən, daha sonra davam eləyəcək, çayın da ona qədər soyuyar. Bəli, bəli, hazır. Ali, buyur, buyur, əzizim. Sağ dolanım başına mı camını gelsin? Sağ dolanım başına mı camını gelsin? Serme
Forverdən gözəl bir ifa gəldi. Deyirəm ki, burada artıq bunu görmüşəm, bu düyməciyi görmüşəm. Alomu yandıra. Yox, Allah qalanlara can sağlığı versin, kəsənlərə rəhmət. Elə rəhmətli anam yaxşı edib, uşaq vaxtı. Mən o xlovla şaqqaşa şülküt edib ki, dinc qalma. Baba, dinc qal da. Bunu görmüşsən, dinc qal da. 2 dəqiqədən bir belə. İki, sən də... De baba, ben lazım da, baba belə eləmirəm axı mən. Belə eləmirdim axı mən. Bəli, sponsorlardan bax var da, danışaq daha sonra SMS-lər var ki, oxuyacaq ki, verişimizin xüsusi sponsoru Sasna şirkətidir ki, Sasna şirkəti Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, fanera, pol tahtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrini, eyni zamanda xarici ölkələr, həm toptan, həm də pərakəndə satış edir. 055-244-31-64-073-353-53-27 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz Digital Home-dur ki, Digital Home-un ilk öncə Ağdaşda mağazasının açılışı oldu. Daha sonra Şəkidə, elə bir neçə gün bundan öncə elə Niko ilə bərabər olmuşuq elə. Həm Ağdaşda, həm Uzarda da bərabər olduq. Bəli, eyni zamanda Şəkidə də bərabər idi. Hələ Şirvanda da görüşümüz var, Sabirabadda da, Zaqatalada da, Qaxda da. Yəni, vav, görüşlərimiz davam edir. Odur ki, Digital Home açılış münasibəti ilə Bölgələrdə ayın sonuna dək məişət texnikası, televizor və mebelləri 24 aylıq faizsiz, komissiyasız və ilkin ödənişsiz təqdim edir. Ulduz 33-11-055-252-33-11 nömrəsi aktivdir. Digər bir sponsorumuz da Yovşan Klinikasıdır. Cənubumuzun tam mərkəzində, Biləsivan şəhəri, Heydər Əliyev prospekti 333 ünvanında yerləşən Yovşan Klinikasında müasir tibb avadanlıqlar var. Eyni zamanda həmin müasir tibb avadanlıqlardan yetərincə məlumatlı olan peşəkar həkimlər var ki, başda tanınmış terapevt Xoşbəxt xanım Ağayeva Pasiyentləri qəbul edir. Hər kəs Yovşan Klinikasından razıdır, xidmətdən razıdır. Eyni zamanda onu da söyləyim ki, Xoşbəxt xanım şəxsən özü UZİ-də iştirak edir. 055-588-08-09 nömrəsi aktivdir, əlaqə saxlayın. Və əziz biləsivarlar, əziz cənublular, mən Mikailin adından Yovşan Klinikasına yaxınlaşanlara xüsusi endirimlər olacaq. Yovşan sağlam yaşamdır. Digər bir təşəkkürüm Divan Kresto, Buta Sofa, Divan Kresto fabriki nədir ki? Hər növ Divan Kresto satışı da var, sifarişi da var. 077-717-11-19 nömrəsi aktivdir. Təşəkkürlərimiz bu qədər. Vaxtımız var. Varsa mən, var. İFA-ya var mı? İFA-ya varsa, gəlin SMS-ləri oxuyacaq zaten. Maşallah olsun, SMS-lərimiz də var. Amma Emili dinləyək. Emildən növbəti bir İFA. Dünəndən bugünə dinləmək də davam edir də. Buyur, əzim, buyur. Qıskançlığın daşını Bu sanır qəlbimi vurub dağlama Qoy sənin gözünün yaşını Daha bundan sonra bir dağlama Sualı nədən verirsən Sənin bir telini dəyişmərəm mən Tək səni sevirəm, özün bilirsən Gedib özgəsilə görüşmərəm mən Düşünmə yanımda olmadığım an Gözlərim kiminsə gözünə baxar Sən mənim qəlbimdə qaldın zaman məni bu sənsizlik od vurub yaxar At bu qısqanclığın başını ömrüm bu sanır qəlbimi vurub dağlama qoy silin gözünün yaşını ömrüm daha bundan sonra bir dağlama At bu qısqanclığın başını Yaşını ömrüm daha bundan sonra bir daha
çok seven kadın, sen sevdiğin için kınama beni. Düşünme yanında olmadığım an, gözlerim kiminse gözüne bakar. Sen benim kalbimde kaldın her zaman, beni bu sensizliği oturup yakar. At bu kıskançlığın başını ölüm, bu sana kalbimi vurup da ağlama. Koy senin gözünün yaşını ölüm, daha bundan sonra bir daha. Onu da sən elə güya deyə barmağın dəydi də güya. Güya. Hə. Əl istəməz. Performansı da çox gözəl idi. Hə? Yaxşı performans göstərdi. Super idi. Super. Bəli, vaxtımız varsa mən SMS-ləri oxuyum daha sonra. Varmı? Aha. Yazırlar. Həyatım, doğum günün mübarək. İnşallah gələn ad gününü balamızla bir yerdə qeyd edək demişdim. Gözlərin necə parıldayır görsəydiniz, bircə şey bilirəm, onunla o qədər xoşbəxt, o qədər huzurluyam ki, o mənim mükafatımdır. Nə vaxtsa etdiyim yaxşılıqların ən gözəl hədiyyəsidir. Geriyə dönüb onunla bağlı bir dəfə olsun, heç nəyi sorğulamamışam mən. Ruhunuzu həsr edəcəksiniz. Mən də sənə həsr etmişəm. Doğum günü mübarək ömrümü həsr etdiyim. Bu SMS-i... Bu SMS-i demək ki, aha, bizim səs rejissorumuza onun ömür gün yoldaşı, Araz səs rejissorumuza onun ömür gün yoldaşı yazıb. Nə xoşbəxt, nə xoşbəxt. Allah sizi xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Super, super. Araz, xoşbəxt olun mənim dəyərli qardaşım. Yazınlar. Qonaqlarınızı salamlayıram, Mikail müəllimini salamlayıram. Uğurlarınız bol olsun. Yazan Qənirədir İmişlidən. Təşəkkürlər. Salam Mikail müəllim, qonaqlarınızı salamlayıram. Güzar xanımın tamam, yox, tamam. Fanatiyəm. Mən bilmirəm nə yazıblar. Fanatiyəm yazıblar burada. Elvinə baxı, üçüncü sirfi güclə bitirir. Aha, yazılır. Güzar xanımın tamamıdır mahnısını çox sevirəm. Daimi tamaşasınızam yazır. Çox sağ olun. Fanat yazmışdılar. Aha, səsləndirsə sevincimizi həddi hüdudu olmaz, səsləndirdik. Digər SMS-ləri oxuyacaq reklamlardan sonra. Niko yerə gələcək amma reklamlardan sonra.
bravo. DJ Niko. Niko, təşəkkürlər. Super, super. Və təbii ki, davam edirik. SMS-lərə nəzər yetirəcəm ki, SMS-lərdən nələr yazırlar bizə. Ay, maşallah olsun. Yazırlar, Mikail qardaşım, dünən dəyərli bir insan doğum günü olub. Mahir daimin 47 yaşdamı olub. Sizin verilişiniz vasitəsilə təbrik edirəm. Allah can sağlığı versin. Yaşa hörmətlə. Cəmil Lənkarandan yazıb. Salam Mikail qardaşım, necə siz dəyərli qonaqlarınızı salamlayıram. Lənkarandan salam var. Dəyərli qonaqlarınıza xatun yazıb. Təşəkkürlər. Tez-tez göndərməyin ki, oxuya bilim SMS-ləri. Bəli. Salam, hər vaxtınız xeyir olsun. Yazan Çinarədir Mingəçevirdən. Biz sizi çox sevirik. Güzar xanımı daha da çox sevirik. Xahiş edirəm, səsləndirin. Çinarə xanımdır Mingəçevirdən. Mingəçevirə buradan qucaq dolusu salamlar. Var olasınız. Salam, Mikail müəllim. Bərdədən sizi salamlayırıq. Mən həmişə sizə baxıram, yazıram, amma oxumursunuz. Toğruldur yazan. Bugün mənim əmmin ad günüdür. Əmim Bərdədə həkimdir. Adı Sənandır, xahiş edirəm, təbrik edin. Sənan həkimsi təbrik edirik, Allah sizə uzun ömür, can sağlığı versin. Salam, Mikail bəy, necəsiniz? Mən sizə baxıram, adım Mübarizdir. Xahiş edirəm, qonaqlarınızdan canlı ifadə bəxş etsinlər. Çox sevinərik, təşəkkürlər, amma yazmamsınız, haradan yazırsınız. Oxuyacaq digər SMS-ləri də, amma mən istəyirəm ki, növbəti bir ifanı yenə Güzardan eşidək. Güzarın növbəti bir ifası hansı olacaqsa, hansı mahnı olacaqsa, təbii ki... Elvin bilir artıq. Elvin artıq hər şeyi bilir. Buyur, əzim, buyur. Gözledim neler yaşandı, sevgim sürgün oldu, taşlandı. Ayrılmaktan özge bir yol yoktu. Sene de mene de yeni bir yol başlandı. Talih bizi ayırır kavuşmaktansa, sessiz sessiz git danışma. Gel görürüz.
Teşekkürler, teşekkürler. Güzardan güzel bir ifa geldi. Orada belə eləməyə sakit. Sən danışdırsan bunları, bunlar da sənə baxır. Telefon xəttində tamaşaçımız var. Alo. Alo. Bəli. Salam, əleyküm, hər vaxtınız xeyir olsun. Mikail eşidir sizi. Salam, əleyküm. Sizi salamlayırıq. Lankaran rayonun Biləsar kəndindən Angılbi məhəlləsindən. Nabiyevə Nailə. Var olasız. Buradan Xan Lənkarana. Salamlar olsun. Öpürəm sizləri bir ana kimi. Siz demeli balam kimisiniz. Var olasız. Əllərinizdən öpürük. Buyurun. Mikailin verilişi çox baxımlı verilişdir. Allah onu var eləsin. Bütün bu verilişi aparanları da hamısını. Təşəkkürlər. Biz onun fanatıyıq. Həmişə biz hər gün ona baxırıq. Var olasız. Mən söyləyim ki, bircə dəqiqə. Siz telefonla danışırsınız, bizdə yox, gecikmə aparatı var deyə sonra görürlər. Sizlə danışan elə Mikailin özüdür. Əyib yoxdur, əyib yoxdur. Yox, Mikaildir. Alo. Aycan. Canınız ağrımasın, Mikaildir. Mikaildir sizlə danışan. Mikail. Valla Mikaildir. Aynanmı? Vallahi inanmır, Mikail. Bərəkət haqqı Mikaildir. Ay Allah, kesin demədə mən and içdim, inanmadılar. Bəli, Allah sizi var eləsin. Lənkarana buradan qucaq dolusu salamlar. Bax, anamızın məhəbbəti idi ki, Lənkarana bilmədi, hansı kəndi idi, kəndin adını çəkdi. Var olsun. Nailə xanımıydı, adı Nailə xanım. Nailə xanım idi, Nailə xanım var olasız. Və Nailə xanım indi ekran qarşısında izləyir. İlərləyən dəqiqələrdə birdən deyəcək ki, hə, mən elə danışırmışam ki bunlar. Var olasız. Allah sizi var eləsin. Eyni zamanda tez-tez göndərməyin də. Aha. Hər vaxtınız xeyr olsun. Ağzəbəddən siz salamlayırıq. Tacəddindir yazan. Biz sizi çox sevirik. Qonaqlarınız superdir. Mənim adımdan bütün qonaqlarınıza salam söyləyin. Hörmətlə Tacəddin Ağzəbəddidən. Təşəkkürlər. Var olasınız ki, bizi izləyirsiniz. Hər vaxtınız xeyr olsun. Mikail bəy, nə yaxşı qonaqlar çağırmışsınız. Yazan Kəmalə xanımdır. Salyan rayonundan, Şorsuludan salamlayırıq sizi. Xahiş edirəm mənim adımdan Güzar xanıma xüsusi məhəbbətimi yetirin. Kəmalə xanım bunu yazıb Salyandan. Təşəkkürlər. Var olasınız. Hər vaxtınız xeyir olsun. Zərdablılar sizi çox sevir. Eləcə də Emil. Emil, bu nə məhəbbətdir Zərdabla bağlı? Allah nasıl bəyədir? Nə məhəbbətdir bu? Bax, Səlim yazıb. Səlim adlı tamaşaçımız. Buradan Zərdablılara salamlar. Mən də Zərdablılara, Emil də çox sevir Zərdablılara. Var olasın. Mən orada neçə dəfə toylarda olmuşam. Həqiqətən də, yəni, bəlkə də bir 500-600 adam olub. Hamısının mənə qarşı olan məhəbbətini hiss eləmişəm orada. Bəlkə də yəqin oradan yaranıb da bu sevgi başqa. Salam, Mikail müəllim. Necəsiniz? Yazan Pərvizdir. Mən sizi çox sevirəm. Şəbnəm Tovuzlu ilə... Hə, Şəbnəm Tovuzlu ilə əlinin duetini də verin. Xahiş edirik yazı bunlar. Gələndə də Şəbnəm yoxdur burada dueti. Mən necə edeyim? Var olasınız. Təşəkkürlər. Salam Mikail müəllim. Siz niyə elə geyinməmsiniz? Geyinsəydiniz əla olardı. DJ-imiz kimi salamlayın. Xahiş edirəm. Oradan yenə mahnılar verin. Biz də evdə oynayırıq. Şamil yazıb. Şamilə. Amma haradan yazmışsınız bilinmir. Yəni, məkan olaraq, aha. Haradan yazdığını da desəyir. Hər vaxtınız xeyr olsun. Göyçaydan qucaq dolusu salamlar olsun. Nə istəsəz, biz sizə Göyçaydan göndərə bilərik. Yazın, görün, biz nar istəyə bilərik. Nar növsümüdür, bilmirəm. Aha. Qonaqlarınızı salamlayıram. Hər biri, qonaqlarınızı salamlayan hər biri var olsun. Xahiş edirəm, SMS-i səsləndirin, səsləndirdik. Elə Göyçay demişkən, buradan Göyçayın İnçə kəndinə də salamlar olsun. Dünən biz idarə etdiyimiz toyda Emil'lə bərabər Göyçaylılar idi, İnçə kəndinin sakinləri də var idi orada. Tacı bəyimiz də xoşbəxt eləsin, bütün ailələrdə xoşbəxt eləsin. Tacı Surə. Allah sizi xoşbəxt eləsin, bizi o ziyafətə dəvət etdiyi üçün şəxsən, bax, buradan mən salamlayıram bizim Cavanşir dostumuzu, eləcə də Fariz dostumuzu, Kamili salamlayıram. Və inşallah ki, hər zaman, necə ki, bax, belə olub, hər zaman toylarda görüşək. Vaxtımız nə qədərdir, dostlar? Varmı? Odur ki, bir daha vurgulayıram. Əlaqə saxlamasın 012-562-21-23 nömrəsi ilə əlaqə saxlayın. Öz SMS-lərinizi isə yazacaqsınız 050-291-42-42 nömrəsinə. Bu məqamda da yenə qısa reklam fasiləmiz olacaq. Biz elə düşünmüşük ki, reklamlardan dərhal sonra Niko ilə başlayaq. Elə növbəti reklamlardan sonra da Niko ilə başlayırıq. Niko, gəl, gəl.
se dit les thunes, qui dit argent dit dépense, qui dit crédit dit créance, qui dit dette te dit huissier, lui dit assis dans la merde, qui dit amour dit les gosses, dit toujours et dit divorce, qui dit proche te dit deuil car les problèmes ne viennent pas seuls, qui dit crise te dit monde, dit famille dit tiers monde, et qui dit fatigue dit réveil, encore sourd de la veille, alors on sort pour oublier tous les problèmes, alors on danse. Alors on danse. Bring the action. Super ve deyirəm ki Allah'ın altında qurbam əyləş, əyləş. Deməli yeni binadan ev alaydım. Mən yaşayaydım 7-ci mərtəbədə. Sən də yaşayaydın 8-ci mərtəbədə alt üst. Aha. Və mən də yorğun gələydim toydan. Sən də evdə məşq eləyəydin. Biz elə mehriban olardıq ki. O qədər mehriban olardıq. Həqiqətən də çox mehriban olardıq. Qonşumuz var idi, Allahın da olsun. Dinamik almışdı evi, dinamiklər var idi neçə dənə. Axır çıxdım bir gün, dedim, xanım dönə-dönə özür istəyirəm, yəni mən səhərə yaxın gəlmişəm, yatmalıyam, dincəlməliyəm. Bu həyət evində də özün ki, Novostroyda da yeni tikilirlər.
belə deyim, indi ola bilər ki, məsələn deyirəm, o da yəni istisnalarla deyirəm ki, gələsən belə əsəbi halda qapını döyəsən ki, DJ-yə də çıxa 2 metr boyuna. Qulaqlar da yox, qulaq da sınıq. Belə enli kürək. Onda nə deyərsən? Deyərsən ki, qardaş, xahiş edirəm, biraz da ona səs verin də, adıma ləzzət eləyim. Bəli. Mən deyərəm amma. Vallahi mən sözümü deyərəm. Yox, elə anlar olur ki... Vallahi deyirəm, deyərəm mən. Elə anlar olur ki, yox, mən onu deyim, bunu mən verişlərin birində də demişəm. Deməli, əsəbi çıxmışam evdən. İndi nəyəsə əsəbləşmişəm. Əslində, heç nə yoxdur, əsəbləşmişəm. Qabaqdaşı maşında, balaza bir maşındır. Mən də yəni, əsəbiyəm də. Gəldim ki, yol ver də Zabratın o dairəsində, yol özüm oralarda yaşayınam axı. Yol verimdən belə ilə əsəbiyəm axı. Maşın bir saxladı qəfildən. İçindən bir dənə dinozavr düşdü. Düşdü, gəldi, bax, belə eləyib Zabratın dairəsində, belə eləyir ki, yəni, nə olub deyəndə, yəni, mənim cavabım yoxdur, ona deyim, indi düşüm aşağı, yoxa düşəcəm aşağı, hamı tanıyır. Düşməyəcəm, dedim, yəni ki, getdə qardaş, yəni. Əgər qarşımdakı insan həqiqətən də səhvi varsa, yəni, taqsirkar odursa, mən orada hansı boyda olur olsun, mənim üçün heç bir adiyyəti yoxdur. Əgər mənəm taqsirkarsa, lap balaca uşaq da olsa... Yox, əlbəttə bizdə elədir, mənim özümdə də elədir. Amma məndə ki, o bəx var, həmin adam qaldırıb başına sağacaq məni, lazımdır mənə. Mən istəyirəm ki, sponsorlarımızdan danışım və daha sonra... Yox, lazımdır ki, mənim... Əsas ürəkdir deyirdilər, çırpırıq öyləm. Əsas ürəkdir. Aynəyidir, bu ürəyi, o ürək yaman günə qalandan sonra. Bəli, və istəyirəm sponsorlarımızdan bir daha söhbət açım, daha sonra davam edəcəyik. Emilin gözəl... Yox, sırada Ali-dir, Ali-nin mağnısı səslənəcək. Sasna şirkəti, bizim verilişin xüsusi sponsorudur Sasna, Azərbaycanın yerinin brendidir. Laminat, parket, MD, fanera və pol tahtası istehsalı ilə məşğuldur Sasna şirkəti. Həm Azərbaycanın bütün bölgələrinə, eləcə də xarici ölkələrə də həm topdan, həm də pərakəndə satış edir. Keyfiyyətə söz ola bilməz, çünki Sasna bir Azərbaycan brendidir. 055-244-31-64, 070-353-53-27 nömrəsi aktivdir. Digər bir sponsorumuz da Digital Home-dur ki, mən biraz bundan öncə vurguladım. Necə? Necə? Alo? Mən sənə eşitmirəm. Hə, danışmayaq. Az sonra. Nə gözəl, nə gözəl. Bu haqda danışacaq, amma deyirlər ki, ifa olmasa olmaz. Deyir o, bu haqda danışmaq üçün öncə Ali Pormeyr oxumalıdır. Ondan sonra ruhlanıb sən sözünü söyləməlisən. Buyur, əzim, meydana söz sənin. Nazlı bahar, ay nazlı bahar, ay nazlı bahar, teli vur yar, bakma bakışın od vurur can, kalbin evladın bile öldürme, korkum budu ki batasan gane, ay nazlı bahar, teli vur yar, bakma bakışın od vurur can, kalbin evladın bile öldürme, korkum budu ki batasan gane. Ay nazlı bahar, teli vur yar, bakma bakışın od vurur can, kalbin evladın bile öldürme, korkum budu ki batasan gane. Ay nazlı bahar, teli vur yar, bakma bakışın od vurur can, kalbin evladın bile öldürme, korkum budu ki batasan gane. Eşkinden ahır gelmişem canım, gel doymam.
nefes alırım. Ben kurban olurum seni yaradana. Kardan melesem bile nefes alırım. Ben kurban olurum seni yaradana. Ay nazlı baka teli vur yana. Bakma bakışın ot vurur cana. Kalbin evladın bile öldürme. Korkum budu ki batasan gane. Ay nazlı bakan teli vur yana. Bakma bakışın ot vurur cana. Kalbin evladın bile öldürme. Korkum budu ki batasan gane. Sangane ay nazlı bakan teli vur yana. Bakma bakışın ot vurur cana. Halkın evladın bile öldürme. Korkun budu ki bata sangane. Bravo, süper. Ve senin bu mahnını çok istedim, çok sevirim. Herkese öten verişte de ben vurguladım. Bu könüm anı büyük hali. Bəli, bəli. Aslında bu Afganistan'ın halk mahnısıdır. Aha, güzel. Afganistan. Ama bizden kimse okuyup... Yok, bize de deyim. Bizden kimse okuyup deyende ki, 1991 ilde bir televizya tamaşası çekildi. Şirbalanın Məhəbbəti. Şirbalanın Məhəbbətində bu mahnı var idi. Ey gözəl, ey nazar gözəl. Niye bizə gəlməz, ey nazlı nigar. Niye bizə gəlməz, ey nigar, nigar. Həmin kadrda marketdə çəkilib. O da yani Universal'ın rəhbəridir o filmdə Şirbala. Hazbaba. Hazbaba oynayıb. Bəli, bəli, bəli. Ona görə də həmin tamaşadan, həmin televiziya tamaşasından da indi ssenarist sözləri dəyişib melodiya üzərində yazmışdı. Vaxtımız var, elədimi? Varsa SMS-lər oxuyacaq. Salam Mikari qardaş, sizi salamlayırıq. Hamınıza sizi Lerik rayonu Qələbin kəndindən narahat edirik, narahat etmişsiniz. Azər müəllimdir. Atam Cəbrail sizi qucaq dolusu salamlayır, var olasınız. Güzar xanımdan gözəl bir ata-ana muğamı gözləyirik. Öncədən təşəkkür edirik. Oradakı dəyərli sənətkarları da salamlayırıq. Hər zaman dəyərlisiniz. Burada Lerikə salamlar. Güzarı xüsusi salamlayıblar. Salam əziz Mikail müəllim, biz sizi sevirik. Yazan Heydərova Leyladır. Oğlum İsmaila Ali Pormehir'dən gözəl bir mahnı istəyirik. Oynamalı olsun buradan Mingəçevir şəhərinə salamlar yazırlar. Təşəkkürlər. Orada üçüncü və dördüncü mahnı yerini dəyişin ki, dostumuzun istəyi yerinə geçsin. Olar. İndi reklam fasiləsində deyərik. Salam əziz oğlum Mikail. Biz sizi çox sevirik. Həqiqətən də dəyərli qonaqlar dəvət edirsiniz. Emili də salamlar. Necə? Zərdabdan. Yox, yox, yox. Emili də salamlar. Yox, bu dəfə Zərdabdan deyil. Bu dəfə Zərdabdan deyil. Bu dəfə Tovuzdan salamlayırlar bizi. Tovuz? Tovuzdan. Tovuz, ha. Tovuz rayonundan sizi salamlayırıq. Təşəkkürlər, var olasınız. Emili biz mahnısını istəyirik. Emildən mahnı istəyirik. Olacaq. Mənim növbəmdir. Olacaq. Mənim növbəyə bax. Növbəyə bax. Hər vaxtınız xeyir olsun, Mikail qardaş. Görürsünüz də, Gədəbəy necə oğullar yetirir. Aşığı da var, reperi də. A, yox, reper deyil, DJ-di. DJ-di. Evədən Gədəbəyə salamlar, var olasınız. Təşəkkürlər. SMS-ləri oxuyacaq, amma istəyirəm ki, bir SMS-imiz də var. Daha sonra, aha. Özdə həmin adam da WhatsApp-la yığır ki, mənim SMS-imi oxu. Ülkər xanım bizi salamlayır. Salam Mikail müəllim, xahiş edirəm SMS-imi mütləq səsləndirin. Oğlum Şükranın ad günüdür. 15 yaşı tamam olur. Mən sizi çox sevirəm. Nə yaxşı qonaqlar dəvət etmişsiniz. Gözəl bir mahnı Şükranıma gəlsin yazırlar. Ülkər xanım yazır. Təşəkkürlər, var olasınız. Səsləndirdik. Emildən gözəl bir ifanı dinləyəcəyik. Daha sonra devam edelim.
çıxıb getdin, məni niyə tərk etdin? Axı məni sevirdin, bilmirəm niyə getdin. Ürəyimi sındırdın, qəlbimə sən ot vurdun. Günahım nədir mənim, niyə məni unutdun? Təşəkkürlər. Bu mahnını sən ifanda eşitmişdim və bu mahnının da mənim üçün xüsusi bir xatirəsi var. Mənim sinif yoldaşlarım yəqin ki, belə deyək də, baxırlar. O illəri mənə xatırlatdın. 10-cu, 11-ci siniflərdə oxuyanda Elşən Həmidovun bu mahnısı çox məşhur idi. Və mən 45 saylı məktəbi bitirmişəm Nərimanovda. Orada da bir yer var idi. Şakir əmi, Allah can sağlığı versin, indi yaşayırsa yəqin ki. Yəni yaşlıydı onda. Şakir əmi o vaxt, o belə deyək də, o indi adını çəkmirəm reklamalar, onlar təzə çıxmışdı. Bəlkə də indi onlardan nəmsinik yer smart falan, onlar təzə çıxmışdı. Onlardan satırdı məktəbin qabağında. Bir magnitofonu da var idi. O düyməzi ilə idi də. İndi kimi disk falan düyməzi ilə idi. Gəlirdim, tapşırırdım ki, Elşən Həmidov o mahnısının o yeri var. Getməsən, məni atıb getmə. Hə, o yerində adam nə qədər əmrah olar. İnsan nə qədər əmrah kimi baxar. Gəlir durdum məktəb. Mənim ailəvi dostumdur. Yəni onda salamlayıram. Elşəni çox istəyirəm. Bəli. İllər sonra mən görüşdüm Elşənlə, amma onda tanışdığım falan yox idi. Yəni dayanırdım. Belə deyək də o küçəyə nə bilim bir heyvan var. Onu bağlasan qalmaz o soyuqda. Qala-qala baxıb heyvana getməsən, zəhər getmə, dərd get, dəstər boxu. 95-96-cı illərin həqiqətən də çox satış olunmuş bir kaseti idi o vaxtı, bu mahnı ilə getməsən. Yəni, o illəri yaşamış insanlar bilər. Sən də qayıtdın o illərə. Bəli, sən qayıtardın o illərə. Alo, söyləyirik. Alo. Salam, mələkim. Salam, mələkim. Mikail müəllimdir bu. Bəli, Mikailin... Mikail müəllim, mən ölürəm sizdən ötürü. Mən 77 yaşında sizin nənəz yerindəyəm. Adım Esmiralda xanımdır.
Mən hər verilişə baxam deyiləm, amma sizin verilişi o qədər bəyəndim. Çox səviyyəlidir. Var çox olasınız. Gözəldir. Özünüz də gözəlsiniz. Təşəkkürlər. Özünüz də qəşəngsiniz, gözəlsiniz, səviyyəlisiniz. Qonaqlarınız da yaxşıdır. Qonaqlarınız da qəşəngdirlər, simpatişnidirlər. Baxın, ağlamalı, hərdən də ağlayıram ağlamalı olanda. Hərdən belə sakit baxıram. Bir sözlə Mikail müəllim, o qədər simpatişnisiniz ki siz. Təşəkkürlər. Mən hər verilişə baxan deyiləm, ha. Mən hər verilişə baxan deyiləm. Hardan zəng eləmişsiniz Esmira xanım? Hə? Hardan zəng eləmişsiniz? Mən evdən zəng eləyirəm. Yox, bilirəm. Hə, ay Mikail müəllim. Mikail müəllim. Bəli. Özü də... Bu yaxınlarda dadanmışam, biraz loğlu dildə düşək sizin verilişə. O keçən dəfə də qarmam falan qonağız var idi, ha? Bəli, bəli. O qədər məni məmnun elədi ki, o qədər ağladım, ağladım, nə qədər ağladım. Ürəyim kövrəldi. Kövrəlməsiniz, Əsaman, güləsiniz. Mən də həkim oğlum var, bir dənə həkim oğlum var. Allah var eləsin. Çox, bir sözlə mi gəlməlim? Çox uzun danışmaq gözəl şeydir, öylə. O qədər siz mənə xoş gəlirsiniz ki, özünüz də gözəlsiniz, qəşəksiniz, simpatişnisiniz. Təşəkkürlər, çox sağ olun. Gözəl görən gözləriniz var, Esmira xanım. Var olun ki, evdən bizə zəng etdiniz. Yaxşı, nənə, yaxşın dedə. Yaxşı ki, yaxşın deyib, evdə qırğın düşərdir. Yaxşı, yaxşın deyib, nənə. Yox, yox. Allah, Allah ömür versin. Nənəmizin əllərindən öpürük. Allah var eləsin. Belə də ki, düzün deyir də. Nəysə, yanımda... O vaxt olaydım, belə. O vaxt olaydım. Köhnə şəkillərimə baxıram, hələ o sifətlə mən qız istəmişəm. Bığımın bir-birdən çıxır, qaşlarım belə. Hədə sən ged şimdi, dərsləri bu oxu, ged universitetə daxil ol da. Yaxşı, o ağlı başıma gəldi. Onda belə salonlar yox idi da, saçıl... Yerində söylədi. Sulduz yox idi. Onda sulduz yox idi. Sulduz. Bəli, sas düzümünə görə Sulduz İmanlıya təşəkkürümü bildirirəm. Hər səhər tezdən Sulduzu narahat eləyirəm. Yuxudan qaldırıram ki, gəl saçımı düzəlt. Var olsun Sulduz İmanlı. Həqiqətən ulduzların seçimi Sulduz İmanlıdır. 055-210-39-15 nömrəsi aktivdir. Sulduzun çalışdığı studiya Platin studiyadır. Platin studiyada çox rahat bir ünvanda yerləşir. Azadlıq metro stansiyasının yanında Tenis Akademiyasının yaxınlığında. Təşəkkürlər Sulduza. Söyləyirik və vaxtımız var. Elədir mi? Növbəti bir ifanı təbii ki, yenə... Emil deyir ki, növbə mənə çatıb. Deyirəm, Emil, elə bir çörək növbəsidir. Çörək növbəsidir. Bizə nə dedim? O dedilər ki, mahnını Emil oxuyur. Mənim növbəmdir. Yo, mənim növbəmdir. Mənim növbəmdir. Ona görə də bir-birimizin növbəsini pozmuruq. O illəri qaytarma bizi, o növbəyi durduq. Yox, yox, əstəmurlar. Var olsun Azərbaycanımız. Nə gözəl yaşayırıq. Bütöv Azərbaycanımız var olsun və Güzarın avası da var olsun. Yaşa her anını, ömrümle koşa, değiş ünvanını, kalbimde yaşa. Yaşa her anını, ömrümle koşa, değiş ünvanını, kalbimde yaşa. Beni benden koparan sevginin şahidi o. Gelen fesillere bu eşkin bu sevgi.
Teşekkürler, teşekkürler. Ve Gülzar ifa eləyəndə bir SMS mənə daha çox belə nəzərimi cəlb elədi ki, demək, çox yazıblar. Teşekkürler, var olun, məhəbbətiniz. Mən qısa formada bildirəcəm ki, Gülzar Fərəcova yazırlar ki, mənim adım Gülzardır, soyadım da Fərəcovadır. Xahiş edirəm, mənim adımdan, mənim adaşımı da, soydaşımı da salamlayın. Gülzar yazır. Amma Gülzar yazmamışsınız ki, hardan yazmışsınız SMS-i. Amma səsləndirməyə özümü borc bildim. Öpürəm adaşımı, Gülzar Fərəcova. Soyadı da Fərəcovadır. Fərəcovadır. Fərqli familiya da özlə. Necə? Soyad fərqlidir də yəni. Fərəcova. Fərəcova, hə, yəni. Fərqlidir də. Çox gözəl. Fərqlidir. Eyni zamanda, salam, hər vaxtınız xeyir olsun. Sumqayıtdan sizi narahat edirəm. Narahat etmişsiniz. Adım Turaldır. Bugün oğlum Qismətin 10 yaşı tamam olur. Xahiş edirəm, onu təbrik edin. Qonaqlarınızı da salamlayırıq. Ali Pormehirdən bir mahını səsləndirsəz, şad olaram. Tural, mən gözün aydın söyləyirəm. Siz bizi narahat etmişsiniz. Ümumiyyətlə, nəinki Sumqayıtdan, Azərbaycanın müxtəlif bölgələrindən də bizə tamaşa edən tamaşaçılarımız, hər biriniz var olun ki, bizi belə bizə tamaşa edirsiniz. Salam, hər vaxtınız xeyir olsun. Sahil qəsəbəsindən Fəridə xanımdır. Yazan, biz sizi çox sevirik. Biz sizi çox sevirik. Qızın vəfanın ad günü olub dünənləri. Xahiş edirəm, onu təbrik edin. DJ-dən mahnılar olsun, biz də oynaya xahiş edirəm. Vəfam da. Amma Vəfa neçə aydın prim, yəni hətta bildiyimiz sahil qəsəbəsi də. Sahil Primorsi deyilədir. Sahil qəsəbəsində burada salamlar olsun. Hər vaxtınız xeyir olsun. Sumqayıtdan Samirdir sizi narahat edən. Valla narahat etmişsiniz. Qonaqlarınızın hər birini salamlayıram. Biz sizi çox sevirik. Xahiş edirəm, səsləndirin. Təşəkkürlər, var olasınız. Zaqatala'dan salamlayırlar bizi. Orxandır Zaqatala'dan. Yuxarı tala. Aha. Yuxarı taladan zəhmət olmasa səsləndirin SMS-i. Emilin ifasını çox bəyənirik deyin. Sağ olsun. Təşəkkürlər, çox sağ olun. Buradan Zaqatala'ya da salamlar. Vaxtımız nə qədərdir? Vaxtımız var. Elədir mi? Vaxtımız varsa növbəti bir ifanı dinləyək. Daha sonra Ali Pormehri dinləyəcək. Dördüncü mahnını verirlər. Elə 4 dəqiqəmiz varsa dördüncü mahnını da səsləndirək. Ali Pormehri'dən dinləyəcək. Daha sonra yenə təbii ki davam edəcək. Qaş qabağın gözəldir, al yanağın gözəldir. Şirin ol ya ki, acı qal, hər sayağın gözəldir. Şirin ol ya ki, acı qal, hər sayağın gözəldir. Gel yüreğimin parası, ağrın alım qadası. Gel yüreğimin parası, birbirə naz olmaz axı, zalımın balası. Qaş qabağın gözəldir, al yanağın. Qaş qabağın gözəldir, al yanağın gözəldir. Şirin ol ya ki, acı qal, hər sayağın gözəldir. Şirin ol ya ki, acı qal, hər sayağın gözəldir. Thank you.
kaşkabağın güzeldi, al yanağın güzeldi. Kaşkabağın güzeldi, al yanağın güzeldi. Şirin ol ya ki acı kal her sayağın güzeldi. Şirin ol ya ki acı kal her sayağın güzeldi. Alım gadası, gel yüreğimin parası. Ağrın alım gadası, gel yüreğimin parası. Birbirine naz olmaz ahı, zalimin balası. Kaşkabağın güzeldi, al yanağın güzeldi. Kaşkabağın güzeldi, al yanağın güzeldi. Şirin ol ya ki acı kal her sayağın güzeldi. Şirin ol ya ki acı kal her sayağın güzeldi. Yollar çekmişim.
Gülfən Əcova, Emil Məmmədovdan gözəl bir canlı ifalar. Xarı Bülbül instrumental ansamblı var olun. Bəli, canlı ifalar mütləq şəkildə olmalıydı. Çünki siz buradasınız. Bilmə qədrimi. Biləsən, zarafat edirəm və sponsorlarımızdan danışmaq istəyirəm. Sponsorlarımızdan istəyirəm ki, ilk öncə Sasna şirkəti haqqında danışım ki, Sasna bir Azərbaycan brendidir və Sasnada laminat, parket, MDF, fanera, pol taxtası istehsalı var ki, həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə də həm topdan, həm də pərakəndə satışı var. Keyfiyyətə də söz ola bilməz, çünki Sasna bir Azərbaycan brendidir. 055-244-3164, 070-353-5327 nömrəsi aktivdir. Digər bir sponsorumuz da Digital Home-dur ki, Digital Home artıq müxtəlif bölgələrdə açılış kampaniyaları edib, yəni mağazaların açılışı olub ki, açılış münasibəti ilə ayın sonuna dək məişət texnikası, televizor və mebelləri 24 aylıq faizsiz, komissiyasız və ikin ödənişsiz əldə edə biləcəksiniz. Görüntüləri görürsünüz ki, o bölgələrdə də, bax, biz hədiyələr təqdim etmişik. İlk öncə Ağdaşda, daha sonra Şəkidə, sonra Ucarda və növbəti görüntüləri də inşallah Niko ilə bərabər görəcəksiniz bizim görüntüləri Şirvanda da, Sabirabadda da, Zaqatalada da, digər bizim dəyər bölgələrimizdə 055-252-3311 nömrəsi, eləcə də Ulduz 3311 nömrəsi aktivdir. Digər sponsorumuz Yovşan Klinikasıdır ki, Yovşan Klinikası canımızın tam mərkəzində yerləşir. Biləsi var şəhəri Heydər Əli prospekti 333 ünvanındadır Yovşan Klinikası və özəl klinikadır. Qiymətlər baha olar deyib keçməyin. Çünki gedənlər bilir ki, qiymətlər çox münasibdir. Başda tanınmış tərəfi Xoşbəxt xanım Ağayeva olmaq şərti ilə bütün tibbi personala salamlar olsun və Xoşbəxt xanım özü şəxsən UZİ-də iştirak edir və belə səhər saat 9-dan ta ki, axşam saatlarına qədər elə Xoşbəxt xanımın özü də oradadır. Bütün tibbi personalda 055-558-0809 nömrəsi aktivdir. Əlaqə saxlayın. Yovşan sağlam yaşamdır. Təşəkkürlərimiz bu qədər. Vaxtımız varmı? Yoxsa var. Vaxtımız varsa növbəti bir ifanı dinləyək. Növbə kimindir? Növbə kim? Emilindir. Yoxdur. Baxmayaraq, neçə gündür toylarda, özün gördüm, dəcələ dayanmamışıq. Yox, bir dəqiqə dayanmamışıq. 3 saat 1-ə qədər ifa eləmişik. Amma yenə də, yəni o pozitivlik, o enerjini sizdən aldı Mükəvvə bəy. Təşəkkür edirəm. Var olun. Heyətinizlə bərabər. Həqiqətən də getdiyimiz məkanlarda, getdiyimiz verilişlərdə səmimiyyət görəndə insanın elə bir sanki ruhuna işləyir o səmimiyyət. Bəli, mən bunu da deyirəm, sən ifa eləyəcəksən, mənim özüm də dəvət alıram verilişlərə. Təbii ki, istisnalarla danışıram. Verilişdə ifası ifa eləyir, aparıcı getdi. Sonradan təzdəndən 100 ildən sonra gəlir. Abə, qardaş, bax gör, nə oxuyur. Yəni, nə oxuyur? Bir müdaxilə ilə, bir münasibət bildir, bir rəy bildir ifaya. O mahnıdan yarana bilər. Əlbəttə ki, odur ki, burada şablonluq yoxdur. Tam səmimiyyət var. Emildən də növbəti bir mahnı səslənəcək. Nə gözəl bəyli bası, yaraşır qardaşıma. Sağ ələ inşallah, subayların başına. Nə gözəl bəyli bası, yaraşır qardaşıma. Sağ ələ inşallah, subayların başına. Sağ ələ inşallah, subayların başına. Nər gözəl bəyli bası, yaraşır qardaşıma. Sağ ələ inşallah, subayların başına. Sevən hər kəsi, gələn el evinizdən eşidilsin körpə səsi, nəvəsi.
gözəl bəy libası yaraşır qardaşıma sağ əli inşallah subayların başından hər gözəl bəy libası yaraşır qardaşıma sağ əli inşallah subayların başından Təşəkkürlər, təşəkkürlər və mən bir neçə SMS-i də oxuyacağam, daha sonra yekunlaşdıraq. Demək ki, yazırlar ki, gözümdən qaçmadı bu SMS, ona görə də mütləq şəkildə səsləndirməliyik. Salam bir xahiş edirəm, Göysarayını İncə kəndinə bir salam göndərmək istərdim, mümkündürsə söyləyin, adım Vüsaldır. Yazıb İncə kəndinə salamlar, Vüsaldır salam göndərir. Biz də eləcə də bir SMS yazıblar, salam Mikail müəllim, mən Naxçıvandan rahat edirəm yazıblar valla. Bax, nay rahat edirəm. Bugün mənim, Allah var eləsin sizə. Bugün mənim 37 yaşım tamam olur, zəhmət olursa sizə baxıram, səsləndirəsiniz. Babək rayonu Nəzarabad kəndindən nay rahat edirəm yazırlar. Yenə var onunla rahat etmirsiniz, yazı, adım cəsarətdir, sevincimdən adımı yazmadım deyir, sonradan yazıb. Təşəkkürlər, çox SMS-lər var, amma üzr hesab eləsinlər ki, belə edək də, nə qədər təxmini vaxtımız var?
var, vaxtımız varsa, bizim, deməli, mən təşəkkürümü bildirirəm və sonda mən istəyirəm canlı ifalarla yenə yekunlaşdıraq, canlı ifalar. Olar mı, Ali Pormeyer? Yəni bütün qonaqlarımızda, amma öncə təşəkkürümü bildirirəm, var olun. Ali, təşəkkürlər, elə sənin ifanla bitirəcək. Yəni ümumiyyətlə, qonaqlarımızın hər birindən yüzar. Təşəkkürlər gəldiyin üçün, var ol və bilirsən ki, nə qədər belə deyək də sənin hər gəlişin, bilirəm, qarşılıqlıdır. Hər gəlişin tamaşaçıların da ürəyincə olur, bizim də ürəyimizdədir, var olun. Emil, təşəkkürlər, yorulmamsan, usanmamsan, eşq olsun deyirəm. Çox sağ ol dəvətin. Niko, səndən də yoxdur. Çox sağ ol. Var ol, öpürəm, tez-tez görüşəcəyik. İnşallah. Bəli, dəyərli tamaşaçılar, mən sizlərlə sağ olaşıram. Sağ olun, salamat qalın. Amma Ali Pormeyer və digər qonaqlarımız da qoşula bilərlər. Bəli, canlı ifalar.
Azərbaycan elimdir, doğma əziz dilimdir. Düşmən bağrı yansın, Qarabağ vətənimdir. Mənə qonqa qızı var Azərbaycanın, parlayan ulduzu var Azərbaycan. Mənə qonqa qızı var Azərbaycanın, gün Mikayılla verilişini Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikasının sponsorluğu ilə izlədiniz.